İdarə etmənin əsasları başladı. Salam, hər vaxtınız xeyir olsun. Mikrofon qarşısında bugün də mən Əmnər Binaşırzadə və biz bugün yüksəliş müsabiqəsində necə qalib gəlmək lazımdır? Həm bunu müzakirə edəcəyik, həm də yüksəliş müsabiqəsində qalib gəlmək üçün adamın nə qədər maliyyə bilikləri lazımdır? Çünki bəzən insanlarda bir fikir olur ki, mən maliyyəçi deyiləmsə, mühasibatlığı yaxşı bilmirəmsə, bu deməkdir ki, müsabiqədə də qalib ola bilməyəcəm. Doğrudan da mı belədir ya yox? İndi bunu aydınlaşdırmağa çalışacağıq. Həm söhbətim isə 3-cü yüksəliş müsabiqəsinin qalibi Paşa Həyat Sığorta Açıq Səhmdar Cəmiyyətində baş mühasib kimi fəaliyyət göstərən və şöbə rəhbəri Toğrul İslamdır. Toğrul bəyə mövzu ilə bağlı sualınız olsa bizimlə əlaqə saxlaya bilərsiniz. Telefon nömrəmiz 012-404-1122-dir. WhatsApp nömrəmiz də açıq olacaq. WhatsApp nömrəmiz 070-412-90-94. Davam edirik. Toğrul, xoş gəlmiş. Necəsiz? Çox sağ olun, Əmin. Təşəkkür edirəm dəvət üçün də. Siz necəsiniz? Təşəkkür edirəm və bilmək istəyirəm ki, hələ yüksəliş müsabiqəsindən mütləq danışacağıq, amma gəlin əvvəlcə müəyyənləşdirək ki, sizcə bizim cəmiyyətdə insanlarda maliyyə savadlığı nə qədər var? Məncə bizim cəmiyyət kifayət qədər maliyyə savadlığı və belə deyək də öz büdcəsini idarə etmə, maliyyə terminlərinə yaxın bir cəmiyyətdir. İstər-istəməz bundan öz büdcəsini, ailə büdcəsini idarə edərək bir çox insan artıq buna öyrəşib. Doğrudur. Mən elə düşünürəm. Əgər ayın sonunda maaşı çatdıra bilmirlərsə, deməli yaxşı idarə edə bilmirik də əslində. Ayın sonunda maaşı çatdıra bilmirlərsə, bu yaxşı idarə etmək deyil, daha çox belə deyək, amma o çətin vəziyyətdən çıxmağı tapırlarsa, bir çıxış yolu tapırlarsa, deməli artıq bir maliyyə savadlığı var yəni orada. Maraqlıdır, doğrudur. Ümumiyyətlə adamın bax müasir dövrdə artıq qeyd edirlər ki, təkcə bu sahədə çalışanlar yox, hər kəsin maliyyə biliyi olmalıdır. Minimum nələri bilmək lazımdır? Ümumiyyətlə minimum düşünürəm ki, investisiya yanaşmasını, bu maliyyə mənfəət zərər nədir, gəlir xərc deyəndə nə başa düşülür, aktiv deyəndə nə başa düşülür, öhdəliyim deyəndə nə anlaşılır. Bu sadə ümumi terminləri, yəni ingilisində basic terminlər dediyimiz məsələlərdə daha çox bilikli olmalıyıq ki, istər-istəməz hər bir nəinki yüksəliş, nəinki real belə deyək də, şirkət peşkar həyatda, eyni zamanda da real həyatda bu tip terminlər bizə köməyə gələ bilər. Bəs yüksəlişdə qalib gəlmək üçün nəyə bilmək lazımdır? Gəlin, ilk öncə belə bir stereotip var. Yüksəlişdə qalib gəlmək üçün mütləq şəkildə ya maliyyəçi olmalısan, ya hüquqşünas olmalısan. Bunu bir növ, belə deyək də, unudaq. Çünki kifayət qədər qaliblərin arasında maliyyəçi olmayan, hüquqşünas olmayan qaliblər var. Amma təbii ki, istər hüquqi biliklər, istər maliyyə bilikləri sizə burada bir üstünlük qazandırır. Nəzərə alsaq ki, orada mövzular əsasən bu belə deyək də maliyyə yönümlü məlumatlar özündə əks elətdirir. Siz bilməlisiniz ki, yenə də dediyim, ilk öncə dediyim, yəni o aktiv nədir, öhdəlik nədir, risk investisiyaları nədir, investisiya dedikdə nə anlaşılır, hansı növ investisiyalar riskli sayılır, hansı növ investisiyalar məsələn daha az risklidir və dövrün trendləri nədir. Ümumiyyətlə nəzarət mexanizmləri, bu tip yanaşmalarda ən azı ümumi biliklərə malik olmalısınız ki, kimsə sizin qarşınızda hər hansısa bir mövzunu və yaxud da hər hansısa bir mövzuya argumentasiya gətirəndə ən azı bir lider olaraq və əgər siz orada lider, nəzərə alsaq ki, yüksəliş bir lider axtarışında olan bir belə deyək də, maliyyəti axtarmır, bir hüquqşünas axtarmır, daha çox bir lider bacarıqları olan qaliblər axtarır, iştirakçılar axtarır. Bunlarda ümumən ümumi biliklər, maliyyə və hüquqi biliklərin olması kifayət edir. Yəni siz belə deyək, hər hansısa bir düsturun hesablamasını bilməsəz də olar. Bax, bu qeyd etdiyiniz məqamlar ki var idi, onlar daha çox hansı mərhələdə lazım olur? Əsasən, yarın final və final mərhələsində lazım olur bu tip. Çünki orada sırf keyslər üzərindən, sırf konkret mövzular üzərindən müzakirələr gedir və yüksəlişin ən çox bəyənilən tərəfi odur ki, yüksəlişdə konkret bir cavab olmayan keyslər belə var və qarşılıqlı müzakirəyə gətirib çıxardan bir argumentin, əks argumentini də verməyinizə köməkli eləyən faktlarda məlumatlar olur. Sizin sadəcə burada bacarığınız ondan irəli gəlir ki, daha diqqətli olmaq və öz argumentasiyanızı, öz fikrinizi əsaslandıracaq faktları daha dəqiqliklə seçib öz komandanıza, öz həmkarlarınıza təqdim eləməkdir. Yəni, ünsiyyət əslində daha vacibdir, nəinki maliyyə bilikləri? Ünsiyyət, komanda və belə deyək, maliyyə bilikləri də mövzudan o, məsələn, sizə orada 10 vərəqlik bir keys verəndə oradan maliyyə biliklərini çıxardıb öz fikirlərinizi onunla əsaslandıra bilməyiniz çox əslində və təqdirə layiq bir haldır.
Çünki hüquqşünaslar hüquqi biliklərlə əsaslandırır, maliyyəçilər. Amma sizin də təbii ki, dünya trendlərindən, dünyada maliyyə gedən iqtisadi vəziyyətdən xəbəriniz olmalıdır ki. Məsələn, nəyi, hansı trendləri bilmək lazımdır? Məsəl üçün, hal-hazırda maliyyədə, maliyyənin özü daxilində belə süni intellektdə çox böyük yönəlmə var. Robotlaşdırma deyə, dövrün trendlərində innovasiya dedikdə nə anlaşılır maliyyədə və yaxud da investisiya qoysaq, nəyə investisiya qoyarıq bu istiqamətdə? Toğruluq, bunlar çox çətindir. Siz qəsdən bu çətin məqamları deyirsiniz ki, müraciət eləməsinlər? Məncə, bayaq dediyimiz bizim ölkədə maliyyə savadlığı kifayət qədər yüksəkdir. Ümumiyyətlə, Azərbaycan xalqının dünya görüşdə kifayət qədər yüksəkdir. Və bunu sadəcə bir iqtisadiyyat xəbərlərini, elə İctimai TV-də gedən və İctimai Radio-da gedən iqtisadiyyat xəbərlərini dinləməklə də bu məlumatları əldə eləmək olar. Yəni, burada əlavə bir qeyri-adi kitab və yaxud da araşdırma etməyə ehtiyac yoxdur. Bununla sizinlə tamamilə razıyam. Biz bugün yüksəliş müsabiqəsində qalib gəlmək üçün adamda hansı maliyyə bilikləri olmalıdır? Bu haqda danışırıq. Həm söhbətimiz isə 3-cü yüksəliş müsabiqəsinin qalibi Toğrul İslamdır. Sizin də ona mövzula bağlı suallarınız yaransa bizimlə əlaqə saxlaya bilərsiniz. Telefon nömrəmiz 012-404-1122-dir. WhatsApp nömrəmiz də açıq olacaq. WhatsApp nömrəmiz 070-412-90-94. Nərmin Aşurzadə ilə idarə etmənin əsasları davam edir. Tək deyiləm, bugünkü həm söhbətim 3-cü yüksəliş müsabiqəsinin qalibi Toğrul İslamdır. Onunla birlikdə biz maliyyə savadlığı və məhz yüksəliş müsabiqəsində qalib gəlmək üçün maliyyə haqqında hansı bilik və bacarıqlarımız, təəssüratlarımız olmalıdır, bunu müzakirə edirik. Və İlqar bəy də zəng edib, onun yəni ki, mövzuna bağlı sualı var. İlqar bəy, salam. Salam, əleyküm, Nərmin xanım. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Buyurun, eşidirik sizi. Mənim Toğrul bəyə sualım var idi. Belə ki, əvvəla sizi dinləməkdən çox böyük zövq alıram. Mənim özüm neft-qaz sektorində tam təhsil almışam və magistr təhsilində xaricdə başa vurmuşam və hazırda işləyirəm. Ancaq mən görürəm ki, artıq bu günün tələbatı da, yəni hər bir gəncə istər gələcək kariyerə planları üçün və istər iş zamanında belə maliyyə savadına ehtiyacı olur. Və mən yəni belə universitetdə tam təhsil almadan, yəni artıq biraz bu həyat qayğılarına belə bu çətinləşir də, amma professional dərəcədə maliyyə savadlığımı artırmaq istəyirəm. Bu sürədə Toğrul bəydən məsləhətlər almaq istəyərdim, zəhmət olmasa. Yəni necə davam etdirəsiz təhsilinizi? Bəli, bəli. Necə yəni maliyyə savadlığımı artıra bilərəm? Yəni bunun üçün ölkəmizdə gənclərə yaradılan hər hansısa bir seçim imkanları varmıdır professional səviyyədə? Aydındır. İlqar, çox sağ olun, efirə qoşulduğunuza görə. Buyurun Toğrul. Çox sağ olun İlqar bəy, sualınız üçün. Ümumən yanaşmamı gəlin bir neçə yerə bölək. Bir, özünüzün atacağı addımlar. İki də kənardan alacağınız bu mentorluq və belə deyək də məlumat istiqamətində. Özünüzün atacağı addımlar belə qəbul eləyək ki, məsəl üçün kurslar var. Müəyyən kurslara gedə bilərsiniz və ümumi, burada dediyim sertifikasiya imtahanı kursları deyil, sadəcə ümumi maliyyə bilikləri verən, maliyyə savadlığı və hətta belə bir kurs təlim növdə var ki, maliyyəçi olmayan şəxslər üçün maliyyə bilikləri o istiqamətdə öz bilik və təcrübələrinizi sizə öyrədəcək və formalaşdıracaq bir istiqamət. İkinci, dediyim kimi, yəni ölkə daxili və xaricdə baş verən trendləri izləmək, bunun üçün də bir neçə istər mediada, istər sosial media, istər televiziya, istər radio, bunlara həssas yanaşmaq və üçüncü tərəfdə peşəkarların xidməti, peşəkarların dəstəyi daha çox. Sizin ətrafınızda maliyyəçilərlə bu əlaqələrin qurulması, bir networking deyək buna, bunu formalaşdıraraq siz hər hansısa bir sualınız, hər hansısa bir belə deyək, gündəlik oturub bir qəhvə arxasında qəhvə içərkən bir dostunuzla maliyyə mövzusunu, təbii ki, bu maliyyə savadlığı olan bir dostunuz olmalıdır. O istiqamətdə bir müzakirə apararaq da çox sadə və primitiv yollarla bu biliyinizi artıra bilərsiniz. Niyə maliyyəçi olmaq bugün belə dəbdədir? Belə deyim ki, sadəcə maliyyə deyəndə pul yada düşür və maliyyə düşünürlər ki, bütün maliyyəçilərin hər birinin kifayət qədər yüksək gəlirləri və kifayət qədər belə deyək də ətrafında pul dövriyyəsi var. Borçları yoxdur. Borçları yoxdur, bəli. Onlar nə bilim içki ilə üzləşmirlər və s. Amma belə deyil. Amma təbii ki, belə deyil. Yəni, həyatın reallığı və o həyatlar və xəyallar fərqlidir. Ona görə həyatın reallığı biraz... Sizə deyərdim, hətta maliyyə çətinliklərinə üzləşənlərin
bir çoxu elə maliyyətçilərdir, çünki onlar risk edirlər. Hı-hı. Onlar müəyyən bilik və təcrübəyə malik olduqlarına görə, onlar bu bilik və təcrübələrini tətbiq edərək müəyyən daha yüksək risklərə gedirlər ki, daha çox gəlirlik və s. əldə etsinlər. Və nəticədə də onların işçiləri bəzən daha çox ola bilir. Amma maliyyə savadlığı olmayan şəxslər daha çox konservativ yönəlir. Məsələn, investisiya qoyanda maliyyəçilər bacardıqlığa qədər daşınmaz əmlak kimi ev almırlar. Daha çox belə qiymətli kağızlara falan yönəlirlər. Amma orada da risklər böyükdür təbii ki. Doğrudan, niyə maliyyəçilər, məsələn, daha dinamik sahələrə yatırım edirlər, amma adi insanlara maraqlıdır ki, stabil olsun? Məncə, burada artıq mövzumuzun, əsas mövzumuz rol oynayır, yəni maliyyə savadlığı. Çünki o, bəzən daha belə deyək, riskli alətlərə investisiya qoymaq daha çox araşdırma tələb edir. O yatırımı detallarını bilməlisən, o şirkətin artıq o statement dediyimiz hesablarına daha detallı girməlisən, mənfəət, zərər, aktiv və öhdəlik hesabatlarını. Bunu da eləmək bəzən hər kəs bacara bilər. Bunun üçün super yüksək səviyyə bir maliyyəçi olmağa ehtiyac yoxdur. Amma bəzən bəzi belə deyə, yoldaşlar bunu artıq əziyyət kimi hesab edir. Ona görə ümumi qəbul olmuş standart gəlirliyi aşağı olan belə riskdən azad investisiya yatırım növlərinə yönəlirlər. Torul, bax, mən sizdən soruşanda ki, səncə nəyə yatırım edim, nəyə tövsiyə edirsiniz? Mənim bu sual cavabım yatırım tövsiyələri vermirik olardı, əlbəttə. Amma mən düşünərəm ki, indiki vəziyyətdə baxır artıq sizin yanaşmanız necədir. Bir portfolio menedjeriniz olsaydım mən sizin, mənim sizə verəcəyim ilk sual siz nə qədər riskə yönümlüsünüz? Yəni, vəsaitin itirilməsinə və yaxud da vəsaitin hansı səviyyədə itməsinə siz qəbul edirsiniz? Çünki riskiniz nə qədər yüksəksə gəliriniz də o qədər yüksək olur. Və artıq bu nisbətdə biz araşdırma eləməliyik, trendlərə getməliyik və ümumiyyətlə baxmalıyıq ki, siz ölkə daxilində mi investisiya maraqlısınız ki, likvidlik yüksək olsun və daha rahat formada, məsələn, milli valyutada, yoxsa sizin kapitalınız xarici valyutadadır və bu formada investisiya eləmək istəyirsiniz. Artıq bu detallar çox dərinə getdikcə çox böyük suallar çıxa bilər burada. Mən ümumiyyətlə maliyyə ilə bağlı ən maraqlı gələn sahələrdən biri də risklərin proqnozlaşdırılması, idarə edilməsi və s. bunlardır. Məsələn, risk deyəndə daha çox pul itkisi də ağla gəlir. Ona görə bir insan bir sahəyə yatırım edəndə və biznes quranda o öz nə qədər itirməyə hazır olmalıdır, nə qədər itirmək onun üçün normal hesab edilə bilər və ya nə qədər neçə müddət hələ ki xeyir götürməmək, qazanmamaq yaxşı hesab edilə bilər, normal daha doğrusu. Belə ümumən hər kəsin öz ailə və öz tələbatına uyğun bir faiz dərəcəsi dəyişə bilir. Deyək ki, maaşın neçə faizə itirilə bilər? Ümumən qəbul olunan maaşın standart 20% siz investisiya eləyə bilməz. 20-30% civarında, təbii ki, bu rəqəm qalxa da bilər, düşə də bilər, yəni kiminsə üçün bu 10%-dir, amma ümumiyyən 15-20% civarında siz əmək haqqınızın 15-20% civarında siz kənara atmalısınız. Yəni bu, təbii ki, əmək haqqının 15-20% cüzü bir rəqəm kimi səslənə bilər, amma bu rəqəmlər ilkin etapda kənara qoymaqla formalaşır, daha sonra isə ümumi bir rəqəm yığıldıqdan sonra daha böyük investisiyaya yönələ bilir. Həm söhbətim 3-cü yüksəliş müsabiqəsinin qalibi Paşa Həyat Sığortada mühasibatlıq şöbəsinin müdiri Toğrul İslamdır. Onunla birlikdə biz maliyyədən danışırıq və sizin də suallarınız yaransa bizimlə əlaqə saxlaya bilərsiniz. Telefon nömrəmiz 012-404-1122-dir, WhatsApp nömrəmiz də açıqdır. WhatsApp nömrəmiz 070-412-90-94. Davam edirik. Toğrul, sizcə yüksəlişdə qalib gəlmək üçün maliyyə biliklərindən başqa daha nə sizə kömək oldu? Dediyim kimi, yüksəliş bir maliyyəçi axtarmır. Yüksəliş daha çox bir komanda oyuncusu, bir lider və ən əsas tələb olunan istiqamətlərdən biri siz komandanızdan sizin üçün, siz hər şeyi bilmək məcburiyyətində deyilsiniz. Hər şeyi bilmək imkanınız zatən yoxdur. Sadəcə siz o komandanızda olan o biliklərə sahib potensialları üzə çıxarmalısınız və yüksəlişin verdiyi o belə deyək də, mühit bunun üçün çox idealdır və siz orada tanımadığınız həmkarlarla komanda ruhunu qura bilirsinizsə, komanda formalaşdıra bilirsinizsə və hətta onların potensialından istifadə edib sizin komandanız və sizin özünüz üçün ideal nəticəyə çıxa bilirsinizsə, yüksəliş də əsas qalibiyyət üçün bunlar lazımdır. Yəni, özünüzdən yox, ancaq öz egonuzdan yox, qarşı tərəfin bilik və bacarıqlarından istifadə eləməyə bacarmaq
bununla, amma müsbət tərəfdə. Yəni onların belə deyə egosuna toxunmadan bu istifadəni eləmək və təbii ki bunu sonra da təqdim eləməyə bacarmaq. Yəni sizə uğur gətirən bu xüsusiyyətiniz idi. Düşünürəm ki bəli. Yəni mən heç zaman ümumiyyətlə peşəkar həyatımda da mən heç zaman mənim dediyim qanundur prinsipi ilə hərəkət edən olmamışam. Hər zaman öz yoldaşlarımın, öz həmkarlarımın yanaşmasını hörmət eləmişəm və onların fikrini dəyərləndirməyə çalışmışam. Hətta yüksəlişdə belə hallar olub ki, mən özüm bir istiqamətdə aparmışam müzakirəni, amma görmüşəm ki, yox, qarşı tərəfin argumentasiyası daha güclüdür və özüm bunu heç bir belə deyə iştirakçı mənə məcbur eləməyib ki, mən təslim olum və ya sadəcə özüm qəbul eləmişəm ki, komanda üçün bu istiqamət daha düzgündür və artıq o istiqamətə fokuslanmışıq və oradakı 6 nəfər, 5-6 nəfər o masa ətrafında sırf o müzakirəni aparmışıq. Yəni siz bu xüsusiyyəti həm iş həyatınızda tətbiq edirsiniz əməkdaşlarla birlikdə, həm də ki yüksəlişdə etmisiniz. Bəli. Mən düşünürəm ki, zaten yüksəliş bir səhnə deyil, orada rol oynamaq düzgün deyil. Orada real həyatda necəsizsə, orada da o formada aparsa sizi uğura çatma faiziniz daha yüksək olacaq. Yəni bəzən eşidirik indi kənardan o yüksəlişin bu yaxında keçirdiyi bir deyirlər ki, belə deyək, trendi var idi və orada eşidirik ki, kommentlər bu formada idi ki, yüksəlişdə müəyyən məsələlər var və s. Məsələn, hansı olsun, miflər var? Bəli, miflər var və s. Bu da düşünürəm ki, o istiqamətlərdən biridir ki, bu yüksəliş daxilində yanaşmalar tamam fərqlidir, orada rol oynamaq uğurludur, orada məsələn qısa bir müddətli fərqli bir simada çıxış eləyə bilərsiniz, xeyr. Yəni siz əgər uğurlu olmaq istəyirsinizsə və rahat olmaq istəyirsinizsə, real həyatda necəsizsə, real peşəkar həyatınızda, şəxsi həyatda necəsizsə, orada da o formada yaşamalısınız və o formada müzakirələr aparmalısınız. Bəs özünüzü uğurlu rəhbər hesab edirsiniz? Buna belə cavablandırım. İşçiləriniz daha yaxşı olar. Əlbəttə ki, yəni həmkarlarınız cavab verirsə daha yaxşı amma olar. Amma sizin fikri necə? Siz yaxşı rəhbərsiniz. Və ümumi bir statistik məlumat deyim. Son bizdə şirkət daxil ümumiyyətlə hər il bu qiymətləndirmə falan və həmkarlarımızın rəyi alınır. Orada hələ ki narazı olan olmayıb. Belə deyə. İnşallah da olmaz. Bu doğrudan da çox yaxşı bir xüsusiyyətdir. Yəni bir komandanı idarə edirsən və orada heç kəs narazı deyil. Bunun öhdəsinə necə gəlirsiniz? Bizim ən güclü silahımız komanda ruhudur. Yəni mən komandada bir menecer yox, bir lider olmağı və komandada olan hər bir, mənim komandamda 10 nəfər əməkdaş var və hər birinin fikri mənim üçün dəyərlidir. İstənilən müzakirə istiqamətində, istənilən mövzuda onlarla fikir alış-verişini eləmək bu çox gözəl bir təcrübədir və qarşı tərəfə çox böyük inam ötürür. Yaşca sizdən böyük olan əməkdaşınız var? Yox, yaşıdım var. Yəni, özünüz qəsdən yaşca böyükləri götürməmişsiniz işə, yoxsa necə? Sadəcə təsadüf deyim. Yəni, bir də mənim bir yanaşmam var ki, mən adətən özüm yetişdirməyi və şirkətə yetişdirilən kadrları, yəni kənardan çox gətirməkdənsə, öz daxilimizdə yetişdirib, onu bazara təqdim eləməyə daha çox xoşlayıram. Niyə? Düşünürəm ki, yəni, paşayat bir məktəbdir. Və bu məktəbdən bazara nə qədər çox, təbii ki, bu tək bizim maliyyə və mühasibatlıqda yox, ümumiyyətlə şirkət üzrə yanaşmamız budur ki, biz çalışırıq maksimum bazara savadlı və öz işində bilik və bazarlığı yüksək olan kadrlar təqdim edək. Bunu da təbii ki, biz bazardan da götürürük, demirik biz idealıq, amma yanaşma olaraq da prioritetlərimizdən biri budur ki, ən uğurlu belə işə götürən olaq və bunu da ancaq bazara yeni kadrlar verməklə nail ola bilərik. Bax, siz həm də maliyyəçi olduğunuza görə indi maraqlıdır ki, şirkətə bir əməkdaş hazırlamaq daha çox sərf edir, yoxsa kənardan hazıra alıb gətirmək? Yəni, pul baxımından ancaq. Ha, sırf maliyyə tərəfdən deyirsə, təbii ki, yəni hazırlamaq ən az bilirsən ki, artıq sənin kadrındır, sənin standartlarındandır, o istiqamətdə yetişir. Ona görə, məsəl üçün, artıq bu ölkədə kifayət qədər yayılıb, şirkətlər universitetlərlə əməkdaşlığa başlayır, belə deyək, maliyyələşən praktika təqdim eləyirlər universitetin 3-cü, 4-cü kurs tələbələrinə. Bu formada düşünürəm ki, ümumiyyətlə dünya praktikasında da istiqamət bu istiqamətdə gedir ki, gəncləri yetişdirərək özlərinə uyğun və öz sahəsinə uyğun formada investisiya eləmək və sonra daha sonra onların bilik və bacarıqlarından istifadə eləmək. Yə, bu sərfəlidir. Düşünürəm ki, bəli, maliyyə tərəfdən bu daha sərfəlidir. Çünki etaplara bölürsən.
Bir de var birbaşa məsələn gətirəsəm və kiməsə 10.000 maaş verəsən. Amma bir risk də var ki, siz onu daim hazırlaya bilərsiniz və ən yaxşı dövründə çıxıb gedə bilər. O artıq bir riskdir. Yəni bu bütün şirkətlərdə var. Sən zaten peşkar bir kadrı da götürsən, onu da sən məcbur eləyənməzsən ki, yox məndə qalmalısan və s. Bu müqavilə, əmək müqaviləsi var və hər bir əməkdar istənilən, istər peşkar, istər yenidən sıfırdan yetişmiş, tamamilə azaddır, sərbəstdir ki, öz seçimlərinə uyğun qərarını versin. Təbii ki, biz istəyirik ki, bizim yetişdirdiyimiz kadrlar sonuna qədər bizdə qalsın və bizə bir növ əməkdaşlıq eləsin bizimlə. Amma olmayanda da bizdən tələb olunan, bizdən gözlənilən ancaq onlara uğur razılamaqdır və bizim fəxrimiz olmalıdır ki, bizim yetişdiyimiz kadr bazarda daha yüksək nailiyyətlər qazanır. Bizdə rəhbərlərin çoxu bu düşüncədə olur ki, ümumiyyətlə əvəz edilməz işçi yoxdur. Kim istəyir gedir getsin. Bizdə əsas sistemdir. Sistemi elə qurmuşam ki, onsuz da orada kim olsa yaxşı olacaq. Yəni rəhbərlərin çoxunda bu düşüncə olur. Ən azı onlar işçilərə bunu hiss etdirməyə çalışırlar. Amma gəlin razılaşaq ki, bir işçini itirmək, bu bir müştərini itirmək kimi də sən yenisini qazanana qədər daha çox pul sərf eləyəcəksən, öz resursunu itirmiş olursan. Ona görə sizcə nə etmək lazımdır ki, ən azı nəyi sınamaq lazımdır ki, işçi daha çox şirkətdə qalsın? İlkin etapda təbii ki, kiçikdən başlayıb, yəni olduğu komandadan başlayıb, daha sonra şirkət mədəniyyəti, şirkət mühitinə getməlidir. Yəni şirkət daxili komandalarda həmin həmkarın gəldiyi komanda ilkin etapda onun tələb və belə deyək də gözləntilərinə uyğun olmalıdır. Ən azı onu məsələn indiki dövrdə əməkdaşları, indiki dövrdə iş axtaranlar ən çox sıxan məqamlardan biri işdə stresdir. Hansı ki kifayət qədər bütün şirkətlərdə var və düşünürük ki bunun qarşısını almaq mümkün deyil. Amma bunu idarə olunan stresə aparmaq və komanda olaraq bu stresin qarşısında bir bariyer qurmaq hər zaman bir əməkdaşı yükləməməyə gətirir və həmin əməkdaş öz xoşbəxtçiliyini itirmir. İkinci məqam ailə və o work və non-work life balance deyilir, yəni ailə və iş balansı, şəxsi və peşəkar həyatının arasındakı balans. Bunu da quran şirkət mühitidir. Yəni, şirkət mədəniyyəti, şirkət mühiti, şirkətin yanaşması, istisna hallar təbii ki olur, amma şirkət bunu dəstəkləməlidir ki, iş saatı 9-dan 6-yadır, həftədə 40 saatlıq iş rejimi var, yəni qanunvericilik tələblərində 40 saatlıq iş tələbi elə-belə qoyulmayıb. Yəni, bu müəyyən bir tarix səsi var, müəyyən bir statistik araşdırmalar var. Həqiqətən də insan normadan artıq işləyəndə onun bir çöküntü baş verir. Artıq bu, o belə çox sayılır, bəzi ölkələr bəli, daha da azalır. Razıyam, amma o da sual altındadır. Nəyə görə? Yəni, siz daha çox Almanya, İsveç, Fusiya 4 saatlıq iş rejiminə keçmək, orada ofis daxili iş 4 saatə keçir, amma belə deyək də, onlarda hibrid iş rejimi formatı yaradılır deyə, onlarda daha çox task-based, yəni iş tapşırılır və deadline müəyyənləşdirilir ki, filan tarixə verilməlidir. Bu daha yaxşı deyil. Zaten indiki praktikada, məsələn, bizim şirkətdə biz o praktikanı tətbiq etdik. Düzdür, bizdə ofis saatları 9-6-dır. Amma yəni bizdə yanaşma belədir. Tapşırıq verilir. Tapşırığa uyğun rəhbərliyin gözləntisi olan bir deadline, bir time vaxt limiti verilir və sən artıq özün planlaşdırırsan ki, bu vaxtda mən necə böləcəm, istəsən bir gün işdə çatdır, istəyirsən məsələn 4 günlük vaxt verilibsə, yarı-yarı bölbədir, 4-də 1-i 4-də 1 hissəsində bölüşdür. Mənə də həmişə bu daha məntiqli gəlir və anlaya bilmirəm ki, niyə bəzi hallarda, məsələn müştəri ilə olan ünsiyyət falan varsa bəzi şirkətlərdə, iş, daha sonra mütəxəssisdə o tələb olunursa ki, daim orada olmalıdır, hə bu başa düşüləndir. Amma məsələn bəzi hallarda heç o tələb olunmur, daim orada oturmalıdır. Məsələn ki, niyəsə rəhbərə maraqlıdır ki, işçinin 8-9 saatını alsın, bütün vaxtını zəbt eləsin. Amma halbuki o işçi o işi daha qısa müddətə görə bilərsə, bu onun uğurudur və ya daha çox işləməlidirsə, onun problemidir. Daha yaxşı həll edib də. Aysir xanım zəng eləyib, mövzu ilə bağlı fikir var. Aysir xanım, salam. Salam, Nərmin xanım. Hər vaxtınız xeyir, buyurun, eşidirsiniz. Hər vaxtınız xeyir. Nərmin xanım, çox sevindirici bir haldır ki, siz Toğrul bəy qonaq çağırmışsınız yüksəlişlə bağlı. Toğrul tanışınızdır. Xeyir, Aysir, səs danış gəlmirsə. Xeyir, tanış gəlmir. Toğrul deyir ki, aha. Təəssüf. Sadəcə olaraq layihə tanışdı. Layihə önəmli layihədir.
Əla. Sadəcə Toğrula kompliment deməyə zəng gəlmişdi, yoxsa fikriniz var? Xeyr, nə məxə. Yüksəliş layihəsindən bağlı mənim bir sualım var. Biz yüksəliş layihəsində yaş məhdudiyyəti varmı? 51 yaşa qədər. 51 yaşa qədər. Və mərhələlər mənə çox maraqlıdır. Məsəl üçün, birinci imtihan mərhələsini keçdikdən sonra ikinci və üçüncü mərhələlər nəsə hər zaman sanki çətinləşir və qaranlıqlaşır insanı ilə gəlir. Bu haqda istəyərdim Toğrul bəy danışsın. Danışsın. Toğrul, buyurun. Təşəkkür edirəm Aysel xanım sual üçün. Qaranlıq və belə deyək də o sual, beyindəki suallardan arınmaq üçün belə deyə, onları artıq unutmaq üçün ən ideal variant yüksəlişə qatılıb, orada iştirakçı olub etapları keçməkdir. Mən sizi tam əminliklə deyirəm ki, etapın özünə çatanda orada heç bir qaranlıq və yaxud da heç bir belə deyə, beyində sual yaradacaq bir məqam yoxdur. Bildiyim qədərlə bu il müəyyən dəyişikliklər olacaq, detalları tam bilmirəm, amma bizim olduğumuz dövrdə birinci mərhələdə, onlayn mərhələdən sonra gələn əyani mərhələdə bir neçə etaplı abstrakt düşüncə, məntiq, idarə etmə bacarıqları, bu istiqamətlərdə suallar, keyslər və məsələlər var idi. Burada təbii ki, burada spesifik olaraq bir maliyyə biliyi və yaxud da bir hüquqi bilik tələb olunmur. Burada ilkin etapda ölçülür sizin məntiqiniz, texniki bilikləriniz ola bilər ki, məsəl üçün, belə deyək də, hesablama qabiliyyətiniz, işlərə yanaşmanız. Burada çətinlik texniki və humanitar fənlər olan şəxslər arasında normalda bu rəqabət gedir. Çünki humanitar keçmiş olan şəxslər deyir ki, mən məntiqdə biraz çətinlik çəkirəm. Mövzu ilə bağlı, məsələn, orada mətnlər verilir, mətnlərdən suallar təqdim olunur. O istiqamətdə texniki bilikləri olan şəxslər isə o istiqamətdə deyirlər ki, biz çətinlik çəkirik. Çünki texniki bilikləri olan mətndəki sözlərə həssas deyirlər. Yəni, o detalları görənmirlər, amma suallar müəyyən detallar üzərində qurulur. İdarə etmə qabiliyyəti də burada deyim ki, siz hansısa bir kitabı oxuyub gedib orada idarə etmə qabiliyyəti ilə bağlı istiqamətdə suallara düzgün cavab verəcəksiniz. Yox, belə bir şey yoxdur. Sadəcə mənim düşüncəmdən ətrafınızı qoydum qırağa, sizin necə rəhbər olmaq istədiyinizi göstərəcək bir suallardır. Yəni, o sualları cavablandıranda mən rəhbər olsaydım, mən necə edərdim və yaxud da mənim rəhbərim necə etsəydi, mənə xoş olardı mövqeyinlə baxaraq. O suallarda konkret düzgün cavab yoxdur. Daha dəqiq cavab var, hansı ki, belə deyək, yüksəliş komandasının bir gözləntisi var və ümumi praktikaya formalaşan bir dəqiq cavabdır. Orada əsas gözlənti, əsas özünüzü sınamaq istədiyiniz məqamda bu sualı özünüzə verin ki, mən rəhbər olsam və yaxud da mənim bir rəhbərim olsam, mən o rəhbərin necə olmağını istəyərəm. Bu istiqamətdə getsəz, bu düşüncə ilə getsəz, mən əminəm ki, orada heç bir qaranlıq və yaxud da heç bir çətin məqam yoxdur. Sadəcə sual oxuyursunuz, cavablandırırsınız. Yəni. Ay, sizin özünüzə görə ən çətin mərhələ hansı idi? Bəlkə də biraz gülməyə səslənə bilər, amma mən düşünürəm ki, final mərhələsi həqiqətən də çox çətin idi. Yo, bunu hər gələn belə deyir elə onsuz da. Bəli, və bunun da səbəbi mənim üçün bir dənədir. Orada finala həqiqətən seçilmiş namizədlər qalır. O 100 nəfər həqiqətən hər sözüylə, hər ifadəsi ilə hiss edirsən ki, bu şəxslər burada olmağa layiqdirlər və hər biri o Fərhad müəllim də hətta çıxışda, finalın ilk çıxışında bildirdi ki, burada olanlar hər biri qalibdir. Həqiqətən də orada olanlar hər biri qalibdir. Sadəcə bir yanaşma var ki, 20 nəfər ümumi bal standartı ilə qalib seçilir. Bu da başa düşüləndir. Amma həqiqətən 100 nəfər seçilmiş kadr olduğu bilinir. Əminəm ki, onlar ən yaxşılarıdır, doğrudan da. Amma Toğrul, sizcə onlar nəyi səhv etdilər ki, o 20 nəfərin arasına düşə bilmədilər? Nəyi səhv etdilər, yox, burada daha çox iştirakçının səhvindən çox vəziyyət rol oynayır, situasiya rol oynayır. Mövzu ola bilər ki, onlara yaxın deyil və yaxud da kimsə kommunikasiyada orada qiymətləndirmədə elə məqam var ki, adi bir bəzən sərt ifadə, yersiz sərt ifadə səndə bal kəsə bilər, bal itirə bilər, sən yanaş. Çünki sən komanda istiqamətində çıxış edirsən orada, komanda olaraq bir fikir bildirirsiniz və sizin hər hansısa bir ifadəniz, hər hansısa bir komanda yoldaşınızı motivasiyadan salırsa və yaxud da ona o komanda ruhu deyək də, o oturuşmuş bir söz var, onu pozursa, burada artıq siz itirirsiniz o qazanacağınız balı və yaxud da və ya ola bilər həmən gün olan
o şəxsin öz motivasiyası, öz əhval-ruhiyyəsi, bu da çox böyük rol oynayır. Yəni siz yolda gələndə bir qəza eləyib həmən yarışa gəlsəz, böyük ehtimalla motivasiyanız, əhval-ruhiyyəniz yerlərdə olacaq və orada artıq bəzən gülməli olduğunuz məqamlarda da siz o ciddi sifətlə o yanaşmada müəyyən uduzacaqsınız, müəyyən istiqamətdə. Ona görə o 3 gün var ki, hansı ki final 3 gün davam edir də. 2 gün, 6 gün. Həmin 2 günü necə keçirtmək lazımdır? Məsələn, sizcə psixoloji olaraq yaxşı vəziyyətdə gəlmək üçün nə etmək lazımdır? Mənim öz praktikama deyirəm. Yəni bu təbii ki bir mənim öz yanaşmamdır. Yəqin ki fərqli eləyənlər var. Bir stresdən maksimum uzaq. Bu həm yəni iş barəsində stresi nəzərdə tuturam. Yəni hər hansısa bir görəcək işiniz varsa, hər hansısa bir tapşırığınız varsa, maksimum həmən 2 gündə bunu kənara qoymaq. 2 mühit olaraq stresli mühitdən uzaqlaşmaq. 3 də sevdiyiniz insanlarla vaxt keçirmək. Buna daxildir dostlar, buna daxildir ailə və bu insanları elə seçməlisiniz ki, ailə tamam, ailəni seçmisiniz artıq varsa formalaşıb, amma dostlarınızı da olanın içində bəzən o sizə əlavə sual yaradan şəxslər olur. Dostunuzdur, amma sual yaradır beyninizdə, qaranlıq məqamlarla çox gəlir. Mümkünsə heç onlarla da görüşməyin. Yəni, nə olsun dostunuzdur? Yəni, onlarla... tək çox 2 gün yox, yaxşılar ki, ümumiyyətlə görüşməyəsiniz. Yəni, amma bir illərlə formalaşmış dostluq varsa, artıq onu silənmirsən. Amma o müəyyən negativ yayan dostlar deyək də olur. Onlarla da mümkün qədər görüşməmək məsləhətdir. Yəni, maksimum öz enerjinizi pozitivdə, öz əhval-ruhiyyənizi yüksək səviyyədə saxlayın. Bu, ümumiyyətlə, yəni tək yüksəliş yarım final final mərhələsinə görə deyil, həyatda sizin dediyiniz kimi, mümkünsə o tip insanlarla heç görüşməyin, amma artıq həyatınızda varsa və məcbursunuzsa görüşməyə, bu 2 günə salmayın. Doğru, bir də o maraqlıdır ki, bax, siz indi komandanız qeyd etdiniz ki, 10 nəfərdən ibarətdir. Sektora görə, daha doğrusu mütəxəssislərə görə, kimin hansı sahədə çalışdığına görə o insanları idarə etmək arasında bir fərq ola bilər. Məsələn, kreativdə olan insanları idarə etmək üçün başqa alətlərdən istifadə etmək lazımdır, maliyyəçiləri başqa. Bir mənalı olaraq, təbii ki, kreativ istiqamətdə çalışan şəxsləri detallarla sıxmaq və yaxud da detallarla yükləmək çox düzgün deyil. Amma maliyyəçilər daha çox detallara həssas olmalıdır. Maliyyəçilər daha çox incəliklərə və adicə bir birin yerinə sıfır yazmağa belə həssas olmalıdır və rəhbər olaraq siz əməkdaşlarınızdan bunu tələb eləməlisiniz. Eyni zamanda nəinki siz tələb eləməlisiniz, sizdən də çünki bunu bu formada tələb edirlər, səhmdarlar, idarə heyəti, direktorlar şurası və s. Amma kreativ insanlara daha çox o belə deyək, rahatçılıq mı deyim? Təbii ki, nəzarət olmalı, çünki boşluq başqa şeydir, nəzarət başqa şeydir. Amma kreativ insanların məncə o nəzarət çərçivələri biraz daha geniş olmalıdır və daha çox onlara o kreativlərin innovasiyanı tətbiq eləməyə imkan yaradılmalıdır. Bəs daha hansı xüsusiyyətlər lazımdır yaxşı maliyyəçi olmaq üçün? Yumşaq bacarıqlar deyirik, söhbət onlardan. Bəli, soft tərəfdə sırf yumşaq bacarıqlar istiqamətində deyiriksə, bir, özünüz kifayət qədər məlumatlı olmalısınız. Burada mikromenecmentə və əməkdaşlarınızın, komandanızın gördüyü hər işi görməyə siz də müdaxilə eləməlisiniz, yox. Məsələ bunda deyil. Sadəcə siz bilməlisiniz ki, mövzu nə ətrafındadır. Müzakirə olunanda siz o istiqamətdə sualları cavablandıra bilməlisiniz. Amazonun çox gözəl bir yanaşması var bu istiqamətdə. Yəni, deyir, mikromenecment olmayın, amma istənilən prosesdə içində olun. İstənilən prosesin daxilində məlumatlı olun. Bu, tamamilə bir fərqli bir şeydir. Və ümumən baxsaq, bu tək maliyyədə yox, bütün istiqamətlərdə düşünürəm ki, lazımdır. Müəyyən, məsələn, indi trenddə olan bu IT istiqamətində, proqram yazılması və s. istiqamətində. Orada belə sizin komanda həmkarınız proqramı yazır. Siz onu qısa zamanda, məsələn, bir 10 dəqiqə, 15 dəqiqə test eləməyi və yaxud da o kodun üzərindən keçməyi bacarmalısınız. Eyni şey də maliyyədədir. Sizin həmkarınız ola bilsin ki, 4 günlük, 5 günlük bir hesabat yığır. Siz amma o hesabatdan məlumatlı olmalısınız ki, ən azı bir 10 dəqiqə, 15 dəqiqə rəhbəriyə təqdim etməmişdən qabaq o hesabatın üzərindən keçə biləsiniz. Bu, bütün rəhbərlərdə, bu sırf texniki biliklərindən üzərindən dedi. Softda da mən düşünürəm ki, yəni yumşaq tərəfdə mən düşünürəm ki, komanda inamı, komandaya inam, zəif, hər kəs eyni deyil. Hər kəs düşüncə tərzi eyni deyil. Hər kəsin düşüncə tərzinə, hər kəsin bilik və bacarıqlarına güvənmək və inanmaq lazımdır. Və təbii ki, ən son məqamda düşünürəm ki, özünüzü
əməkdaşlarınızda özünüzü axtarmaqdan əl çəkin. Yəni belə bir məqam. Yəni mən belə eləmişəm, mən tez-tez belə görmüşəm, mən belə edərdim sualını verməyin. Buraxın həmkarlar özləri bildiyi kimi, onlar o olduğu üçün eləsinlər. Yəni siz olmaq üçün çalışmasınlar, özləri olmaq üçün çalışsınlar. Bu doğrudan çox yaxşı məqamdır. Hətta bəzi rəhbərlər var ki, özünə oxşayan insanları işə götürməyə çalışır. Kim ki onu oxşamır, onun kimi deyil, onları işə götürmür. Razıyam. Mən də biraz fərqlidir. Məni daha çox belə deyə, lazım gələndə məni sualları ilə o sual cavab eləmək istəyən, lazım gələndə mənə mənim fikrimi belə əsaslandırmaq üçün Toğrul, niyə bunu belə dedin? Yəni bu sırf niyə sualını vermək üçün yox, sadəcə detalları öyrənmək üçün bu istiqamətdə mənə suallar verməyi bacaran komanda həmkarı ilə işləmək daha xoşdur hər zaman. Aydındır, Toğrul. Sonda siz istəyirəm ki, bax artıq yüksəliş müsabiqəsinə qeydiyyat bitib, insanlar qeydiyyatdan keçiblər və oturub gözləyirlər o müsabiqənin mərhələlərini. Həmin insanlara tövsiyələrinizi edəsiniz. Qısaca, ümumi olaraq, necə hazırlaşsınlar, nə etsinlər, nəyi bilsinlər əvvəlcədən? Hazırlaşaraq alınan bir şey deyil, bunu öncədən deyim. Müəyyən tövsiyələr deyil də, birinci özlərini inansınlar. Heç zaman oradakı rəhbərlər, oradakı iştirakçılar çox güclüdür məntiqi ilə yox. Güclülər olacaq, amma hər şey fərqli ola bilər həmən an, həmən dəqiqə. Öz güvən, özünə inam və ikinci məqamda başda dediyim kimi, yəni özünüz olun, öz roldan rola girməyə yox. Real həyatda, peşə həyatda necəsizsə, o istiqamətdə də orada çıxışınızı eləyin. Uğurlu olar, uğursuz olar, bu başqa mövzudur. Amma bilin ki, bu çox gözəl bir təcrübədir. Təşəkkür edirəm gəlib öz təcrübənizi bizimlə paylaşdığınıza görə. Bugünkü həmsöhbətim 3-cü yüksəliş müsabiqəsinin qalibi Paşa Həyat Sığorta Açıq Səhmdar Cəmiyyətində Baş Mühasibə Mühasibatlıq Şöbəsinin müdiri kimi fəaliyyət göstərən Toğrul İslam idi. Onunla birlikdə maliyyədən danışırdıq.